Salam, gecəniz xeyir, İTV xəbərə baxırsınız. Türkiyə və Rusiya S-400 üzərinin tədarükü ilə bağlı əməkdaşlığı davam etdirmək niyyətindədir. Artıq iki ölkə arasında buna dair yeni müqavilə imzalanıb. Sənədə əsasən Rusiyadan Türkiyəyə S-400 Zenit raket komplekslərinin ikinci alayı göndəriləcək. Moskva ilə Ankara arasında bundan bağlı ilk müqavilə 2017-ci ildə imzalanıb. Türkiyə bu sistemləri alan ilk NATO ölkəsi olub. Hər bir razılaşma Türkiyə-Amerika Birləşmiş Ştatları münasibətlərində böhrana səbəb olub. Türkiyə və Rusiya S-400-lərin tədarükü ilə bağlı əməkdaşlığı davam etdirmək niyyətindədir. Artıq iki ölkə arasında buna dair yeni müqavilə imzalanıb. Sənədə əsasən Rusiyadan Türkiyəyə S-400 Zenit raket komplekslərinin ikinci alayı göndəriləcək. Moskva ilə Ankara arasında bununla bağlı müqavilə 2017-ci ildə imzalanıb. Türkiyə bu sistemləri alan ilk NATO ölkəsi olub. Hər bir razılaşma Türkiyə-Amerika Birləşmiş Ştatları münasibətlərində böhrana səbəb olub. Vaşinqton-NATO müttəfiqinə Birləşmiş Ştatlar istehsalı olan Patriot komplekslərini almağı təklif edərək müqavilədən imtina etməyi tələb edib. Lakin Türkiyə bu məsələnin ölkənin daxili işi olduğunu bildirib. Bəs Amerika Birləşmiş Ştatlarının yeni müqaviləyə reaksiyası necə olacaq? Novi kontrakt o postavki S-400-ə S-400-lərin tədarükü ilə bağlı yeni müqavilə Rusiya-Türkiyə əməkdaşlığını genişləndirir. İki ölkə arasında tədricən müttəfiqlik əlaqələrinin formalaşdığı sezilir. Bu, Amerika Birləşmiş Ştatlarının xoşuna gəlmir, lakin heç nə edə bilmir. Türkiyə isə hazırki durumdan istifadə edərək daha müstəqil siyasət yürüdür. Türkiyə digər tərəfdən F-16 qırıcıları ilə bağlı Birləşmiş Ştatlarla danışıqlar aparır. Bu məqsədlə Vaşinqtonda olan Türkiyə nümayəndə heyəti qırıcıların Türkiyəyə verilməsi və mövcud olanların modernləşdirilməsi məsələlərini müzakirə edir. Avqustun 20-sində səhər saatlarından etibarən Zabuxa Ermənistandan elektrik enerjisinin və suyun verilməsi dayandırılacaq. Eyni zamanda həmin andan etibarən rabitənin də kəsiləcəyi bildirilir. Bu barədə sosial şəbəkədə Ermənistan seqmentində məlumat yayılıb. Məlumata əsasən qanunsuz erməni hərbi birləşmələrinin nümayəndəsi Andranik Çavuşyan Zabuxda qeyri-qanuni olaraq məskunlaşan sakinlərə bu barədə xəbərdarlıq edib. O həmçinin bildirib ki, Zabux kəndinin bütün qanunsuz sakinləri oranı tərk etməlidir. Davam edirik. Xarici xüsusi xidmət orqanları tərəfindən əməkdaşlığa cəlb olunan bir nəfər Azərbaycan vətəndaşı saxlanılıb. 6 nəfər isə şübhəli şəxs qismində müəyyənləşdirilib. Eyni zamanda narkotik qaçaqmalçılığı ilə məşğul olan 14 mütəşəkkil cinayətkar dəstə zərərsizləşdirilib. Bu barədə Dövlət Sərhəd Xidməti rəisinin müavinə general-leytenant Abbas Xəlilov sərhəd xidmətinin yaranmasının 103-cü il dövrünə həsr olunan tədbirdə məlumat verib. Xidmətin fəaliyyətindən və 44 günlük vətən müharibəsində göstərilən şücaətdən bəhs edən filmin nümayişindən sonra rəsmilər jurnalistlərin suallarını cavablandırıblar. Konfransda Ermənistan-Azərbaycan sərhəddi, pandemiya əlaqəli quru sərhədlərdəki vəziyyət və digər məsələlərə aydınlıq gətirilib. Bağlı başqa bir əzif. Nazirlər Kabinetinin 20 iyul 2022 il tarixli 232 nömrəli qərarına uyğun olaraq dövlət sərhədindən buraxılış məntəqələri fəaliyyət göstərir. Biraz da açıq desək, yük nəqliyyat vasitələrinin hərəkətində hər hansı bir məhdudiyyət tətbiq olunmur. Bugünkü gün əcnəbilərin quru sərhədlərindən öz ölkələri istiqamətində çıxışlarına məhdudiyyət tətbiq olunmur. Lakin həm Azərbaycan vətəndaşlarının giriş çıxışı, əcnəbilərin də ölkəyə girişi yalnız hava nəqliyyatı vasitəsilə həyata keçirilir. Naxçıvanla bağlı olan məsələyə dair eyni qərar orada da qüvvədə olmuşdu. Anklav, yəni 7 kəndlə bağlı öncə qeyd edildiyi kimi bu məsələlər delimitasiya prosesinin mövzusudur. Dövlət sərhəd xidmətinin aidiyyəti vəzifəli şəxsləri həmin proseslərin iştirakçısıdırlar. O proseslər bitdikdən sonra təbii ki, ikinci mərhələdə demarkasiya işləri həyata keçiriləcəkdir. Həmin demarkasiya işləri yerinə yetirildikdən və dövlət sərhəd xidməti qarşısında qoyulacaq bütün tapşırıqlar o istiqamətdə icra olunacaqdır. Və sonda Mərkəzi Seçki Komissiyasının iclası keçirilib. Əvvəlcə komissiyanın 4 avqust 2022-ci ilə keçirilmiş iclasının protokolu təsdiq edilib. Sonra Mərkəzi Seçki Komissiyası katibliyinin strukturunun və ştat vahidlərinin yenidən təsdiq olunması məsələsi müzakirə edilib. Mərkəzi Seçki Komissiyası katibliyin strukturu və ştat vahidlərinin yenidən təsdiq edilməsinə qərar verib. İclasda həmçinin bir sıra seçki dairələri, dairə seçki komissiyalarının tərkibində dəyişikliklər edib və cari məsələlərə baxılıb. TV xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Sağ olun, gecəniz xeyrə qalsın.